1920 yılın Noyabr ayında Sovet hükümetinin kararı ile tarihi torpağımız olan Gərbi Zengezurun Azerbaycan'dan ayrılıp Ermenistan'a verilmesi Türk dünyasının coğrafi cihetten ayrılmasına sebep olmuştur. 1991 ile kadar bütün Azerbaycanlılar indiki Ermenistan arazisinden zorla kovulmuştur. Ermenistan Qarabağ ve Şərqi Zengezur'da olduğu kimi indiki Ermenistan ərazisində, yani Qərbi Azərbaycanda da mədəni irsimizi, məscidləri, tarixi abidələrimizi dağıtmışdır. Azərbaycan ictimaiyyəti dəfələrlə UNESCO'ya indiki Ermənistanda Azərbaycan xalqının mədəni irsinin monitoring edilməsi məqsədilə bu ölkəyə fakt araşdırıcı missiyanın göndərilməsi xahişi ilə müraciət etmişdir və UNESCO'dan müsbət cavab gözləyir. İndi Qərbi Azərbaycanda etnik təmizləmə məruz qalan həmvətənlərimiz Qərbi Azərbaycan icmasında birləşiblər. Onlar tarixi torpaqlara sülh yoluyla qayıdışı qarşılarına məqsəd qoyublar. Qərbi Azərbaycan icmasının hazırladığı qayıdış konsepsiyasına əsasən indiki Ermənistan ərazisindən zorla deportasiya olunmuş azərbaycanlıların öz yurdlarına qayıdışı üçün müvafiq verifikasiya və zəmanət mexanizmi olan və hüquqi baxımdan məcbur olan beynəlxalq razılaşma əldə edilməlidir. Biz Azərbaycan dövləti olaraq Qarabağda yaşayan erməni sakinlərin fərdi hüquq və təhlükəsizliyini təmin edəcəyimiz kimi Ermənistan da qarşılıq prinsipi əsasında Qərbi Azərbaycanlıların hüquq və təhlükəsizliyini təmin etməlidir. Diqqətə görə təşəkkür edirəm.